UEFA Avropa Ligası X sosial şəbəkə hesabında Qarabağ ilə bağlı paylaşım eləyib. Paylaşımda Ağdam klubunun Avrokuboklarda öz meydanında keçirdiyi son 26 oyunda yalnız 2 dəfə uduzluq vurğulanıb. Qeyd eləyək ki, komandamız sabah Tofiq Bəhrəmov adına Respublika stadionunda Avropa Ligası 16-1 finalının cavab maçında Braqanı qəbul edəcək. Xatırladaq ki, Qarabağ səfərdə keçirilən ilk görüşdə 4-2 hesabı ilə qalib gəlib.